51 yaşlı Mingəçevir şəhər sakini Elvin Mikayloğlu Abdullayev idarə etdiyi minik avtomobili ilə Şəki şəhər istiqamətində hərəkətdə olarkən idarə etməni itirərək maşını yolun kənarındakı binaya çırpıb. Qəza zamanı müxtəlif bədən xəsarətləri alan sürücü Elvin Abdullayev, anası 56 yaşlı Gülarə Öysət qızı Abdullayeva, həyat yoldaşı 22 yaşlı Mətanət Hüseyin qızı Abdullayeva, daha 2 nəfər yaxın qohumu 63 yaşlı Raziyyat Məhəmməd qızı Abdullayeva və 36 yaşlı Şəhanə Arzuman qızı Abdullayeva Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Əldə olunan məlumata görə yaralılar Şəki rayon mərkəzi xəstəxanasında müayinə olunduqdan sonra ambulator müalicə almaq şərti ilə evə buraxılıblar. Faktla bağlı araşdırma aparılır. Könül Kazımova, Rəhman Həkimzadə bugün informasiya proqramı üçün.